Uşaqlar, dediyimiz kimi hər gün yeni sınaqlarla davam edəcək inşallah. OTK-nın sınağını işləyirik indi. 11-ci sinif buraxılış imtahanının sınağıdır. Sınağı özünü görmək istəsəniz Telegram kanalından əldə edə bilərsiniz. İzahlarını, birinci özünüz işləyin, sonra izahlarına qulaq asın. Deməli, deyək ki, əkobun əboba nisbətini tapcınan birinci sualda. Deməli, 12 faktorial, 27 faktorial və 18 faktorial əkobu biri digərinin böləni olduğuna görə ən böyüyümüz əkobumuz olar. Yəni, 27 faktorial ən böyükdür. Bu olar bizim əkobumuz. 25, 54 və 36 faktorialdan da ən kiçiyi bizim əbobumuz olar. Çünki bunlar da biri digərinin bölənidir. Biri digərinin böləni olarsa kiçik olan bizim olar əbobumuz. 27 faktorialla 25 faktorial ixtisar gedər 27 və 26 qalar. 27 və 26-nın hasili deməli 702 eləyər. 702. Cavab olar D bəndi. Birinci sual bu qədər. Davam edirik ikinci sualla. İkinci sualda deyir cədvəldəki irrasional ədədlərin sayı. Baxaq görə irrasional ədədimiz neçə dənədir? Bax 1 2 sonra 3 4 dənə irrasional ədədimiz var. Deyir ki, irrasional ədədlərin sayı həqiqi ədədlərin sayının p faizidir. Həqiqi ədədləri sayırıq. Həqiqi ədədlərin hamısı həqiqi ədədlərdir. Daha uşaqlar burada kompleks ədəd, xəyali ədəd yoxdur ki, ona görə həqiqi ədədlərin sayı deyirik 10 dənədir. Deməli, deyir ki, irrasional ədədlərin sayı, həqiqi ədədlərin sayının p faizidir. Gəlin görək, həqiqi ədədlərin sayı neçə faizini təşkil edir? Əgər bu 100 faiz isə, bura x yazsa, cavab alarıq 40 faizdən. Bir bunu aldıq, deməli, x yazmayaq, p yazaq, gəlin, çünki bizdən p faiz deyir, bunu tapmış olduq. Sonra ikinci cümləsində deyir, tam ədədlərin sayı, tam ədəd 9 ilə mənfi 2-dir, yəni 2 dənə tam ədədimiz var. Tam ədədlərin sayı, rasional ədədlərin sayının q faizidir. Rasional ədədlərimiz də, deməli, rasionallarımız hansılar, buna irrasionaldır. 1, 2, 3, 4, 5, 6 dənə də rasional ədədimiz var. Deməli, irrasionalları atdım, qalanı rasional ədəddir. Tam da 2 dənədir, 9 ilə mənfi 2. Q faizini təşkil edir. Yenə deyirəm, bura 100 faizdirsə, Q-umuz neçə faiz olduğunu tapmaq üçün çarpaz vursaq, 200 bölək 6 eləyər, 200 ilə 6 ixtisar gedir, 3-də 100 qalar, o da 33-dan 3-də 2 eləyərdiniz, deyil mi? 3-də 2. Onların da bizdən nəyini istəyir? 3-də 2 yox, 3-də 1 qalır. Üçdədir. Onun da bizdən fərqini istəyir. Deməli, 40-dan da çıxaram 33-dan 3-də 1-ni, deməli, 6-dan 3-də 2 qalır. Yəni, cavab olar burada, nə bəndə 6-dan 3-də 2, cavab olar C bəndi. İkinci tapşırıqda. Davam edir üçüncü tapşırıqla. Deyir, C parametrinin hansı qiymətində çox hədlisi, iki hədlisinə qalıqsız bölünür? Bezi teoreminə əsasən, demişik ki, bölünəndə alınan qalığı tapanda buradakı kökü tapırdıq. Yəni, x-in mənfi 2 qiymətində gətirib x-i yerinə yazıb qalığımızı tapırdıq. Bu da deyir, qalıq qalmır da, tam bölünür. Qalıq qalmırsa, deməli, x-in mənfi 2 qiymətində bu ifadənin, bu çox ədlinin cavabı 0-a bərabər olur. Gətirib yerinə yazıram. Mənfi 2-in üstü 4 eləyər 16, üstə gələk. Mənfi 2-in kvadratı eləyər 4C, üstə gələk, deməli, 4-ü mənfi 2-yə vursaq, mənfi 8, çıxaq 8 yazaq, çıxaq 2C, bərabərdir 0 olmalıdır, çünki qalığımız 0-dır, deyir, tam bölünür. Buradan alaraq ki, 2C bərabərdir, bundan bunu çıxsaq, 8, yolun digər tərəfinə keçsəm, mənfi 8, C bərabərdir, mənfi 4 alınar, cavab olar B bəndi, üçüncü tapışırıqda. Davam edirik dördüncü tapışırıqla. Bizdən deyir ki, deməli, A plus B-i və Z-birimizi verir və Z-kimizi verir kompleks ədədləri üçün, deməli, ədədlərin hər birində, kompleks ədədlərin hər birində həqiqi və xəyali hissələr qarşılıqlı tərs ədədlərdir, deyir. Yəni, biri digəri ilə qarşılıqlı tərs ədədlərdir. Əgər biri digərin qarşılıqlı tərs ədədlər olarsa, Z-1-in modulu ilə Z-2-nin modulunun cəmini ən kiçik qiymətini istəyir bizdən. Deməli, Z1-in modulu ilə Z2-nin modulunun ən kiçik qiymətini istəyir. Biz də deyirik ki, gətirək, nəyə? Əgər biri digərinin tərsidirsə, birinə A yazaq, birinə 1 bölü A yazaq.
Birinə S yazaq, birinə bir böl S yazaq, bir-birinin tərsi olduğu üçün. Sonra modul Z1 nə deməkdir? Modulda Z1 bərabərdir kök altında həqiqsən kvadrat üstəcə xəyalisən kvadratıdır. Z2 də eynisi ilə bir ədədin, yəni S-nin kvadratı ilə bir böl S-nin kvadratının cəmidir. Və Cauchy teoreminə əsasən, xatırlayırsınızsa kanalda da videosu vardı, Cauchy-nin izahı. Deməli, demişik ki, bir ədədin özü ilə tərsinin cəmi ən kiçik 2-yə bərabər ola bilir. Burada da kök olduğuna görə kök altında 2 qalır. Baxın, demişik ki, bir, bu ədəd nə olur olsun, məsələn 2-də olsa kvadratı 4-dür, 4 ilə 4-də 1-in cəmi həmişə 2-dən böyük bərabərdir. Yəni, burada kvadrat olmağını fikirləşməyin. A kvadratına bir ədəd kimi baxın, ədədin özü ilə tərsinin cəmi həmişə 2-dən böyük bərabərdir. Bizdən sadəcə ən kiçik qiymət istədiyinə görə kök yazmaq. Burada da eyni qayda ilə ədədin özü ilə tərsinin cəmi ən kiçik 2 ola bilir. Kökün altında olduğuna görə kök altındakı, deməli kökçü ilə kökçünün cəmini istəyir bizdən. O deyilir 2 kökçü, variant olar Y bəndi 4-cü tapşırıqda. Davam edirik 5 ilə. Burada da deyir ki, ifadəsinin qiyməti ən kiçik sadə ədəd olarsa, A üstə gələk, B üstə gələk, C cəminin ən kiçik qiymətini tap. Deməli, baxın, bu 9-da 7 deməkdir. Daha yazıram, 9-da 7. Üstə gələk, kəsirdən bir şey yazmalıyıq və A, B, C-nin ən kiçik qiyməti olmalıdır. Şəhələk, burada 0 tam yazsam, A-ya 0 versəm, burada gərək cəmi 2-yə bərabər olması üçün. Gərək burada 9-da nə yazım ki, cəmi 18 eləsin, cavab 2 eləsin. Deməli, 18-də 7-sini çıxanda 11 qalır. Deməli, 9-da 11 yazmalıyam. 9-da 11 cavabı da çox böyük eləyir. Ona görə gəlin, bura tamına tam yazaq. Yəni, 0 tam yazmayaq, 1 tam yazaq. 2 tam da yaza bilmirik. Çünki 2 tam yazsaq, 2 tam nə qədər sənəsində artıq gələndə 2-dən böyük eləyəcək. Ən kiçik sadə ədədimiz 2-də, ona görə 2 yazıq. Deyir, ifadənin qiyməti ən kiçik sadə ədədir. Biz də deyir, ən kiçik sadə ədədimiz 2-dir, bərabərlədir 2-yə. O 2-yə bərabərdirsə, buraya 0 ya da 1 yaza bilmirəm. Ondan başqa bir şey yaza bilmirəm. 0 yazanda A, B, C-nin qiymətləri böyük alınır. Ona görə 0 yazmadım, 1 yazdım. Çünki məndən A, B, C-nin ən kiçik qiymətini istəyir. Onda nəyə gələk ki, üstünə cavab 2 eləsin? Yazaram 9-da 2. Deməli, onda A-mız 1 imiş, B-miz 2 imiş, C-miz 9 imiş. Onların cəmi 1, 2, 9-un cəmi eləyər 12. Variant olar, deməli, Y bəndi 5-ci tapşırıqda. Davam edir 6-cı tapşırıqla. Üçbucağın uyğun olaraq, A, H, B, H, C üçbucağın uyğun olaraq A, B, C tərəflərinə çəkilmiş hündürlüklərdir. A, B, C nisbəti 3, 7, 5 kimidir. H, A bölünsün, H, B bölünsün, H, C nisbətini tapın. Deməli, biz də bilirik ki, bir üçbucağın sahəsinin düsturu A, H, A bölünsün 2, B, H, B bölünsün 2, C, H, C bölünsün 2 şəklində tapılır. Hər tərəfi 2-yə vursaq, A-nın yerinə 3, 2, 2-lər gedibdir da, B-nin yerinə 7, 2, C-nin yerinə 5, 2 yazsaq, hər tərəfi də 2-sə bölsək, 3 HA bərabərdir, 7 HB bərabərdir, 5 HC deyə bir bərabərlik alarıq. Bizdən bunların nisbətini soruşur. Nisbət şəklinə gətirmək üçün 3, 7, 5-in əkobunu tapaq. Qarşıda sadə o ədəd olduğuna görə hasılı olar. 3-ü 7-yə vursaq 21, 21-i 5-ə vursaq 105 eləyir. Hamısını 105-ə bölürəm. 105-ə bölürəm ki, yuxarıda deməli, ədədimiz qalmasın. Sadəcə HA, HB, HC qalsın. 105-ə bölsək 35 qalar, 105-ə bölsək 15 qalar, 105-ə bölsək 21 qalar. Deməli, HA 35 x-i imiş, HB 15 x-i imiş, HC 21 x-i imiş. Yəni, HA bölünsün, HB bölünsün, HC yazsaq, 35 x-disə qalar 35, 15 x-disə qalar 15, 21 x-disə qalar 21. Cavab olar, deməli, 35 bölünsün, 15 bölünsün, 21, nə bəndidir, D bəndi. Bu sualın eynisi güvənib 9-cu sinif buraxılış kitabında işləmişik sizlə uşaqlar. Təkrar sualdır.
Davam edildi ilə uşaqlar bərabərsizliyi həll edildi. Yığışdırsaq müxtəsər rumat üstürüdür. Kvadrat da sıfırdan kiçik ola bilməyəcəyinə görə yalnız buranı sıfıra bərabər eləyən cavaba baxırıq. Buranı sıfır, yalnız 4 buranı sıfıra bərabər eləyir. Ona görə cavab olar 7-də A bəndi 4. Davam edirik 8-ci tapşırıqla. Deməli 8-ci tapşırıqda deyir ağzı açıq olan kub formasında qabın. Deməli kubdur, ağzı açıqdır, üstü yoxdur. Deməli 5 tərəfi var, 6-cı tərəfi yoxdur. Yadımızda saxlayaq onu. Qapağı yoxdur. Ağzı açıq olan kub formasındakı qabın daxilinə oturacağı kubun üst oturacağı ilə eyni təpəsi kubun alt oturacağının mərkəzində yerləşən piramida formasında olan qab yerləşdirilmişdir. Deməli, kubun içərisində piramida yerləşdirilir. Piramida formasında olan qab 12 desimetr su tökdükdən sonra onun 1/6 hissəsi su ilə doldu. Böyük qabın səthinin sahəsini tapın, deyir. Böyük qabın səthinin sahəsini axtarırıq. Yəni, kubun, ağzı açıq kubun tam səthinin sahəsindən danışırıq. Yəni, S bərabərdir 5A kvadratını axtarırıq. Amma birinci A-nı tapmalıyıq. Deyir ki, piramidanın 12 desimetri tökəndə 1/6 hissəsi dolur. Biz də deyirik ki, piramidanın həcminin düsturu 1/3 S oturacaq H-dir. O da deyir ki, 1/6 dolanda 12 olur. 1/6. Piramidanın 1/6 olanda 12-si dolur. Deməli, 1/3 olduğu kimi qalsın. S oturacaq nədir? Kvadratdır da, bu kubdur. Kubdur deyə oturacaq kvadratdır. Kvadratdırsa, elə burada da 10 kimi də piramidanın bu oturacaq kvadratdır. Kvadratın sayısı olur A kvadratı. H da elə A-nın özünə bərabərdir. Ona görə H-ı da ataq yerinə A yazaq. 1/6 yerində qalsın, bərabərdir 12-yə. Buradan alarıq A kvadratını A-ya vursaq, A-nın kubu bərabərdir 3 vuraq 6 vuraq 12. Deməli, 3-ü 6-ya vurduq, onu da 12-yə vurduq. Deməli, A kubu bərabərdir. Bu 12-ni parçalayıb 2 ilə, 3-ü 2-nə vursaq, 6 eləyər, 6 qalıb. Deməli, bunun ikisini buna vermişdik, bir dənə də bunun 6-sı qalıb. Qısacası, eləyər A-mız 6. A 6-ya bərabərdirsə, 5/6-nın kvadratı bərabərdir, 5/36. Cavab eləyər 180. Tutarmışıq uşaqlar. Burada bir dənə ehtiyatlı olun. Deməli, ağzı açıq olduğuna görə 6A kvadratı yox, 5A kvadratından işlədik. Cavab oldu yevəndə. 180. Davam edir uşaqlar 9-cu tapşırıqla. Deyir, O mərkəzli çevrədə CD AB-dən böyükdür, vətər olaraq. AMB qövsü bərabərdir 9x üstə gələk 35-ə. ACND qövsü də bərabərdir 7x üstə gələk 47. Olarsa, x-in ən böyük tam qiyməti neçə dərəcədir, deyir. Deməli, CD AB-dən böyük olduğuna görə bu, yəni 7x üstə gələk 47 də böyük olar AMB-dən. AMB qövsündən, yəni 9x üstə gələk 35-dən. Bu bərabərsizliyi işləsək, qutaraq. Deməli, 47 olduğu kimi qalsın, çıxaq 35 yazaq. Böyükdür, 9x çıxaq 7x-dən, 2x kiçikdir 12-dən, x də kiçikdir, deməli 6-dan. 6-dan kiçik ən böyük ədədimiz, deməli, olar 5, variant olar A bəndi 5. Davam edirik 10-cu tapşırıqla. Deyir, tərəfi 10 cm olan ABCD kvadratında MN bərabərdir YF-ə, o da bərabərdir 2-yə. Yəni, MN də 2-dir, YF də 2-dir. Sonra deyir ki, AN 5-ə bərabərdir. A-dan M-yə qədər olan məsafə 5-dir. Baxın, əgər kvadratın tərəfi 10-dursa, 2 üstə 5 gələrəm, eləyər 7, 7 üstə 3 gəlsəm, eləyər 10. Bütün tərəf 10 olduğuna görə. Bu qədər. Buradan bunu tapdıq. Sonra, deyək, PD bərabərdir QD, o da bərabərdir BY, o da bərabərdir 3-ə. Deməli, PD-dan D-yə qədər məsafə 3-dür. QD-dan D-yə qədər məsafə də 3-dür. B-dən Y-yə qədər məsafə də 3-dür. Deməli, 3 üstə 2 gəlir 5, 5 üstünə nə gələk ki, 10 eləsin? 5. Buranı tapdıq. 5. Sonra, gələk digər tərəfə. Bura 3-dürsə, bura 7 olsun cəm 10 eləməsi üçün. Bura 3-dürsə, bura 7 olsun cəm 10 eləməsi üçün.
Bizdən istəyir iştirxənmiş sənin sahəsini. Yəni burada əmələ gələn bu dörd bucağın sahəsini istəyir. Biz də deyirik ki, o iştirxənmiş sənin sahəsini tapmaq üçün kvadratın sahəsindən buradakı üç bucağın, buradakı üç bucağın və buradakı üç bucağın sahəsini çıxmaq lazımdır ki, iştirxənmiş sənin sahəsi qalsın. Yəni çıxaq S üç bucaq 1, çıxaq S üç bucaq 2, çıxaq S üç bucaq 3. Bərabər. Kvadratın tərəfi A-dırsa, sahəsi A kvadratıdır. Yəni, onun kvadratı. Çünki tərəfi onda çıxar. Düz bucaqlı üç bucağın sahəsi. Qat etdən hasilinin yarısıdır. 3 vur 3 böl 2 çıxar. 5 vur 7 böl 2 çıxar. 5 vur 7 böl 2. Bərabər. Onun kvadratı eləyər 100 çıxar. Bu 35, 35, 70 bölü 2, elə 35 eləsin. Çıxaq, 9-u da 2-yə böləndə 4 tam 10-da 5. Qısacası 100-dən çıxmalıyıq. 69 tam, yox, 39 tam. 39 tam 10-da 5-i. Deməli, qalar 60 tam 10-da 5. Deməli, açıq sualda cavab olar. 60 tam 10-da 5. Davam edir, uşaqlar 11-lə tənliyini həll edin deyir. Deməli, bir dəfə yazaram kosinus kvadratı 5x çıxaq sinus kvadratı 5x müxtəsər vurmaya görə kvadratının kvadratı, kvadratın kvadratı yazdıqdan sonra. Bir dəfə də yazaram kosinus kvadratı 5x üstəcə sinus kvadratı 5x. Bərabərdir 2 dəmir. Cəmin yerinə 1 yazaram, çünki kosinusla sinusun kvadratdan cəm eynilimizə görə 1-ə bərabərdir. Qalar kosinus kvadratı 5x çıx sinus kvadratı 5x vuraq 1 bərabər 2-də 1-ə. Axı bu da kosinusun 2 qat bucaq üstürüdür. Ona görə yığışdırarıq cavab qalar belə. Ondan sonra nə edək? Deməli, yazaram 12x bərabərdir. Kosinusda necə olur? Plus minus pi bölək, deməli, kosinus 2-də 1-ə nə dalır? Pi bölək 3, yəni 60 dərəcədə. Üstə gəlir 2 pi k. Axı bizdən də x-i soruşur, 10x-i yox. Ona görə hər tərəfi də 10-a bölsək, pi bölü 30 üstəcə, pi k bölünsün, bunu 10-a bölsək, 2 ilə 10 ixtisar gedər, pi k bölünsün, 5 qalar. Açıq sualdır, qutarmışıq uşaqlar 11-ci sualı. Baxırıq 12-ci tapşırığa. Deyir, alfa və beta uyğun tərəflər perpendikulyar olan müxtəlif adlı bucaqlardır. 2 beta bərabərdir, 2 alfa, daha doğrusu 2 beta bərabərdir, 3 alfa olarsa, alfanı tapın. Biz də qayda keçmişik ki, uyğun tərəflər paralel və perpendikulyar olan bucaqların ya cəmi 180-dir, ya da bir-birinə bərabərdir. Bərabər olmadığı göründüyü üçün, deməli, bunlar cəmi 180 eləməli. Nisbət şəkildə yazsam, beta böl alfa bərabərdir. Alfanın çarpazına 3 düşsün ki, çarpaz vuranda 3 alfa olsun. Betanın çarpazına 2 düşsün ki, vuranda 2 beta əmələ gəlsin. Yenə çarpaz vurub geri qayıtmaq istəsək, həmin ifadəni alaq. Onda deyirəm ki, beta deyək 3x, alfaya deyək 2x və bərabər olmadığına görə cəmini 180-ə bərabər edək. Deməli, ya bərabər olmalı idi, ya da cəmi 180 olmalı idi, uyğun tərəfləri perpendikulyar, paralel və perpendikulyar olan bucaqlardır. Deməli, 5x-imiz 180-dirsə, x-imiz 35-dir, səhv edirik, 36-dır. Burada da gətirib alfanı soruşur deyə bizlə 2-ni 36-ya vurardıq. Cavab eləyər 72, açıq sual uşaqlar qutarmışıq 12-də. 13-cü sualla davam edirik. 13-də deyir ki, A adlı məktəb 7-ci sinifdə 6 nəfər, 8-ci sinifdə 5 nəfər, 9-cu sinifdə isə 3 nəfər riyaziyyat fənnindən olimpiyadanın rayon turuna öz şagirdlərini göndərib. Olimpiyada müxtəlif məktəblərdən 1200 şagird iştirak edir. İştirakçılar arasında təsadüfən seçilən bir şagirdin A adlı məktəbin 7-ci sinif və ya 9-cu sinif şagirdi olması hadisəsinin ehtimalını tapın. Ehtimal bərabər edir. PR bölünsün, PM-im, yəni əlverişli halların sayı bölünsün, mümkün halların sayı. Bizim ümumi 1200 şagirdimiz var. 1200 şagirddən, deməli, A adlı məktəbin 7-ci sinifindən iştirak eləyən neçə uşağımız var idi? 6 uşağımız. Və ya dediyinə görə demişik ki, üstə gəlmə olur, və deyəndə vurma olur.
bizdə vəya dediyinə görə göstəricilər yazdıq. 9-cu sinifdən də 3 nəfər iştirak edir deyə üstə 3 gəldik. 1200-də 9 bərabərdir 3-ə bölsək qalar 400-də 3 açıq sualdır qurtarmışıq uşaqlar. Deməli bu qədər sadə bir sualdır. Vəya dediyinə görə topladıq. Cavab elədi 300-də 400-də 3. Davam edirik 14-cü tapşırıqla. Burada da deyir, n və n ədədləri fərqli natural ədədlər olmaqla, fərqlidirlər, bir-birinə bərabər deyirlər. Olmaqla, fərqli natural ədədlər olmaqla mn hasilini, m vurulsun n hasilini, ən böyük qiymətini tapın ki, bu ifadəsi, bu tənliyi, kvadrat tənliyi olsun. Şunlar eyni sualı topluda işləmişik sizlə. Deməli, kvadrat tənliyi olması üçün bu birinci dərəcədəndirsə, bu da ikinci dərəcədən olsun ki, onun adına kvadrat tənlik deyə bilərik. Yəni, bu ifadə 2-yə bərabər olsa yalnız ona kvadrat tənlik deyə bilərik. Da. Buradan alıq ki, m üstəcələk n çıxaq 2 bərabərdir. 2 vuraq 4, yəni 8. M üstəcələk n bərabərdir. 8 üstəcəlik 2, yəni 10. Cəmi 10 eləyən ən böyük ədədi tap desəydi, bu verməsəydi, fərqlidir deməsəydi, deyədik 5 vur, 5, 25-dir. Ancaq fərqli, çünki demişik ki, bir ədədin hasilinin ən böyük alınması üçün bir-birinə bərabər olanda ən böyük alınır da. Əgər burada fərqli deyirsə, birini onda 4 götürək, birini 5 götürək, 6 götürək ki, cəmi 10 eləsin, hasili ən böyük 24 eləyər. Açıq sual uşaqlar qutarmışıq, cavab olar 24. Yenə deyirəm, fərqlidir deməsəydi, 5-5 götürərdik, cavab eləyərdi 25. Cavabımız oldu 14-də 24, eynisini topluda işləmişik sizlə uşaqlar. Deməli, davam edirik 15-lə. Buna da ait topluda bir sual var, sadəcə oxşarıdır bu. Birinci özümüzdə şərt qoymalıyıq. Bilməliyik ki, x-in işarəsi müsbətdirmi, mənfidirmi? O da baxırıq ki, burada şərt qoya bilmərik. Burada şərt qoyarıq, burada heç bir şərt verə bilmərik, burada da şərt verə bilmərik, çünki burada tək dərəcədəndir, burada cüt dərəcədəndir, mənfi də olsa yer, burada yəni mənfi də olsa, müsbət də olsa fərq eləmir, çünki cüt dərəcədəndir. Amma burada şərt verə bilərik. Şərtimiz nə olar burada? X deyirik ki, sərbəst 4-cü dərəcədən kökün altında qalmağı bacarırsa, deməli, x-imiz mütləq ki, müsbət ədəddir. X-in müsbət ədəd olduğunu biləndən sonra artıq işləyə bilərik. Yəni, şərt qoymamış burada işləmək mümkün deyil. Deməli, əgər x-i müsbət ədəddirsə, 4-cü dərəcə bu mənfini yiyər, 4-cü dərəcə ilə 4 gedər, eləcə x çıxar çölə. 4-cü dərəcədən x çıxmağı bacarar, çünki x-i müsbət ədəddir. Mənfi olsaydı, amma gərək bir dənə mənfiyə vurub çıxarardıq. Sonra, burada da eyni qayda, 4-cü dərəcə ilə 4-cü dərəcə gedir, eləcə x çıxır, çünki x-imiz müsbətdir. Burada 5-ci dərəcədən 5-ci dərəcə gedir və 5-ci dərəcə mənfiyə təsir edə bilməyəcəyinə görə olduğu kimi çıxır. Yəni, mənfi x olduğu kimi çıxır. Çünki 5-ci dərəcə daxil heç bir təsir edə bilmir. Burada da x onsuz da müsbətdir. 6-cı dərəcə cüddür. Cüddər gedər eləcənə x çıxar. Mənfi x ilə x gedər. X-in üstə x gələndə 2x eləyər. Deməli, cavabımız olar 15-də yeməndə. Davam edirik 16 ilə. Deməli, deyir, diaqrama əsasən sistem tənliyini qurun və onun həllinin olub-olmamağını araşdırın. Varsa, onun həllini tapın. Deməli, baxırıq ki, uşaqlar, A-mız 6-ya bərabərdir. Yazıram, 6A. Daha doğrusu, 6X. Üstə gələk. B-si 3-ə bərabərdir. 3Y. S-si 2-yə bərabərdir. 2. Çünki işarələrlə verifdir, daha özür. Burada da A-si 3-ə bərabərdir. B-si və S-si 4-ə bərabərdir. Deməli, oldu 6x üstə gəl 3y bərabərdir 2-yə, 3x üstə gəl 4y bərabərdir 4-ə. Şöyle, yuxarıdakı namısını 2-yə bölsən, qalar, deməli, 2-yə bölsək 3x, 1,5y bərabərdir 1. Aşağıdakı olduğu kimi qalsa, tərəf-tərəfə çıxsaq, aşağıdan yuxarına çıxsaq, bundan bunu çıxsaq gedər, bundan bunu çıxsaq 2,5y qalar, bundan bunu çıxsaq qalar 3, 4-dən 1-i çıxdıq, qaldı 3. Deməli, buradan y-i tapmaq istəsək, nə alardı? 2-də 5-dir, düzdürmə, 2-də 5. 2-3-ə dəyər, olar 6, 2-də 5, 5-də düşər məxrəcə. Cavabımız olar 5-də 6. Y-i tapmışıq. Gedək yerinə qoyaq, x-i də tapaq, işimiz qutarsın. Deməli, gətirib burada da x-in yerinə yazıram. X-in yerinə, y-i yerinə onu yazıram. Deməli, olar 3x bərabərdir,
4 çıxaq. Bunu 4'e vursaq. Eləyək 5'de 24. 5'de 24. Deməli x bərabərdir. Bu 3'ü bu 5'e vuraq, məxrəci 15 yazaq. Bunu da ortaq məxrəc eləyəndə 20'dən 24'ünü çıxanda 20'dən 24'ünü çıxanda mənfi 4 qalır. Yəni qısacası x-i də tapmışıq mənfi 15'də 4. Həmişə birinci x gəlir. Yəni mənfi 15'də 4. Sonra y gəlir. Yəni 5'də 6. Qutarmışıq uşaqlar. Bu qədər cavabımız oldu. Mənfi 15'də 4 nə? 5'də 6. Bu qədər. Davam edin uşaqlar 17 ilə. Deyir ki, tənliyini həll edin. Deyir ki, hər tərəfdə laqayrma 3 əsaslandı. Onları ataq. Qalsın x kvadratı bərabərdir x-ə. Sol tərəfə keçirsə, x kvadratı x bərabərdir 0-a. X-i mən 3-ə xaricdən çıxarsa, x var, x minus 1 bərabərdir 0-a. Hasil 0-a bərabər olduğuna görə, ayrı axta 0-a bərabər eləsək, 2 dənə kök alarıq. Sadəcə, laqayrma mantisində x olduğuna görə, 0-a yazarıq kənar kök. Çünki laqayrma mantisi 0 ola bilməz. Amma bir həqiqi kökümüzdür. Ona görə cavabımız olar. Bir demişik ki, logarifmik, rasional, irrasional və modul tənliklərdə kök alandan sonra mütləq aparıb yerinə qoyub kənar kök, həqiqi kökü tapmaq lazımdır. Bu qədər uşaqlar. Həqiqətən yerinə qoyub yoxlasaq 3-dən 1-ə 0 eləyir. Düzdür mü? 3-ün başına 0 yazsaq 1 eləyir. Daha düzdür. 3-dən 0-a 1 eləyir. Deməli, 1-1-ə bərabərdir. Daha doğrusu 3-dən 1-ə 0 eləyir. 3-dən 1-ə 0 eləyir. 0-0-a bərabərdir. Yəni, qısacası cavabımız olar 17-də 1. Baxırıq uşaqlar 18-ci tapşırığa. Deyir, uyğunluğu müəyyən edin. Birinci tapşırıqda laqayrma 5-dən x üstəcələk 1-ə verifdir. Deməli, variantları oxuyaq da. Deyir ki, azalan funksiyadır. Əsası 1-dən kiçik olan azalan olur. Ona görə yazarıq 3-cü azalan funksiyadır. Çünki 0-dan 1-in arasındadır 0,5. Bu qutardı. Getdi 2-ciyə, yəni B bəndinə. Qrafik koordinat başlanıcından keçir. Nə deməkdir? X-ə 0 verəndə Y-in də 0 olsun. Burada X-ə 0 versək, X-ə 0 versək, 5-dən 1 eləyir, laqarma 5-dən 1-ə də 0 eləyir də. Yəni, B bəndi 1-ciyə uyğun gələr. Yəni, koordinat başlanıcından keçir. X-ə 0 verəndə, Y-in də 0 aldıq. Sonra, gedək ikincidən danışaq, yəni, daha doğrusu, C bəndindən danışaq. Deyir, mən sonsuzluq, müsbət sonsuzluq da artan funksiyadır. Biz demişik ki, qüvvət funksiyası nə yazsan yaz üzərinə, əgər əsası müsbətdirsə, arta-arta gedər, əgər 1-dən böyükdirsə, 5-də 1-dən böyük olduğuna görə, mən sonsuzluq, müsbət sonsuzluqdur, yəni istənilən aralıqda artan funksiyadır. Ona görə ikinci uyğun gələr C bəndi. Sonra D-nə oxuyaq, qrafiki birinci və ikinci rüblərdə yerləşir. Uşaqlar, dedik ki, 5 müsbətdir da, müsbət oldu ona görə funksiyanın qiyməti həmişə müsbət qiymət alacaq. X-in qiymətindən asılı olmayaraq, x 0-də olsa, müsbət də olsa, mənfi də olsa, y-in cavabı həmişə müsbət eləyir. Yəni, y həmişə müsbət harda olur? Birinci, ikinci rüblərdə. Ona görə ikinciyə uyğun gələr, həm də D bəndi. Yəni, birinci, ikinci rüblərdə yerləşir dediyinə görə. Sonra, Y bəndi, deyir, qrafik ikinci və üçüncü rüblərdə yerləşir. İkinci, üçüncü rüb haradır? Deməli, sol tərəf, yəni x həmişə mənfi olur. Buna aid deyil, buna aid deyil, buna aid heç deyil, heç birinə aid deyil Y bəndi. Bu qutarmışıq 1-ə 1, 2-yə C-dir, 3-ə A bəndi. Baxırıq 19-a, burada deyir ki, ifadənin ən böyük qiymətini tapın. Ən gözəl sual uşaqlar, A sinüs alfa üstəgəl B kosinüs alfa olanda kökün altında A kvadratı, üstəgəl B kvadratı yazırıq və plus minus yazırıq qarşısına aralıq şəklində tapmaq üçün. Deməli, buradan alıq kökün altında plus minusu da yadan çıxarmayın da 5 üstəgəl 4 olar, o da eləyər 9, buradan çıxar plus minus 3. Bizdən ən böyük qiymət dediyinə görə müsbət 3 götürərik, açıq sualda cavab olar 3. 20-ci sualına davam edirik. Deyir, həndəs silsilənin ilk 4 həddinin cəmi 15-dir. Həndəs silsilənin ilk 4 həddi B1, B2, B3, B4-dür. Cəmi deyir 15-dir. Sonraki 4 həddin cəmi, yəni B5, B6, B7 və B8-in cəmi bərabərdir, deyir 240-a olarsa, silsilə vurğunun müsbət qiymətini tapın, deyir. Deməli, yuxarıdakını B1-lə açıq mörtərzə xaricinə çıxartsaq qalar. Deməli, bu B1 vuraq 2-dür, bu B1 vuraq 2 kvadratıdır, bu da B1 vuraq 2-nun kubudur. Aşağıdakını B1 vurulsun, 2 üstü 4-lə açaram. Burada qalar yenə, burada qalar 1,
Burada qalar yenə Q. Vursaq yenə görsünüzmü? Q üstü 6-nı verir bizə. Burada yenə qalar Q kvadratı, Q üstü 3. Bərabər 240-a. Sistem tənliyi tərəf-tərəfə bölsək, aşağını yuxarıya bölək uşaqlar. Bunu buna bölsək, B1-lər gedər, qalar Q-nun üstü 4. Bununla bu mörtərzə-mörtərzə ilə ixtisar olar. 240-ı da bölsək 15-ə, qalar 16. Q üstü 4-ümüz 16-dırsa, Q-umuz olar 2. Bizdən müsbət qiymətini istəyir, cavab olar 2. Mənfi qiymətini istəsə, mənfi 2 də yaza bilərdik. Çünki 2-nin də üstü 4 olsa 16 eləyir, mənfi 2-nin üstü də 4 olsa 16 eləyir. Müsbət dediyinə görə cavab oldu, Q bərabər 2. Davam edir, uşaqlar, deməli 21-ci sualına deyir, konusda O oturacağın mərkəzidir, BO konusun hündürlüyüdür, CO 6-ya bərabərdir, AB 10-a bərabərdir, BDY üçbucağının sahəsini soruşur bizdən. Deməli, deyirik ki, əgər CO 6-dırsa, AO da 6-dır. AB 10-dursa, AB haradır? AB 10-dursa, BC-i da 10-dur. Sonra, Pifagor ədədləri, darşaqlar, görsünüz, bu hündürlükdürsə, bura 6, bura 10-dursa, katetin biri 10, katetin biri 6, hipotenuz 10-dursa, digər katetimiz də 8 olar da, onu tapdıq. Deməli, 10-un kvadratından 6-ın kvadratını çıxdıq, 64 elədi, kök aldıq, 8 elədi. Deməli, haşımızı da bilirik artıq. Bu, bizim oldu konusumuzun haşı. Bizdən BDY-nin sahəsini istəyir. BDY üçbucağının B, D, E. Bıdır eş bucağının sahəsini tapmaq üçün bu 6-6-dırsa, radiusdur da aşağılar, bu da 6-6 olar. Yəni, oturacağı 12 olan üç bucağının sahəsini istəyir. 6 üstü 6 gəldik, 12. Hündürlüyü də 8-dir. İncə tapdıq. Deməli, düz bucaqlı eş bucağı, yox, adi eş bucaqdır da aşağılar. Adi eş bucağının sahəsini tapmaq üçün AH bölü 2-dir. AH bölü 2. Deməli, onun 2-2-yə bölsək 6, 6-ın 8-ə vursaq 48. Deməli, cavab olar Y bəndi, 48, 21-ci tapşırıqdan. Davam edirik 22-ci tapşırıqla. Deyir ki, Fx bərabərdir A tangens Bx funksiyası üçün F'dirik 0, yəni törəməsinin 0 qiymətində funksiya 3-ə bərabər olarsa, AB hasilini tapın. Deməli, nə olar uşaqlar? Gətirin, bu törəməsini tapaq birinci. Törəməsini. Deməli, A əmsaldır, qarşıda qalsın. Tangensin törəməsi 1 bölək kosinus kvadratı x-dir. Sadəcə burada bx olduğuna görə bx yazaq. Mürəkkəb funksiya olduğuna görə bx-in törəməsinə bir də vuraq. Yəni, bx-in törəməsi eləyər 1. Bu deyir ki, gətirdiyir törəməsində x-in yerinə 0 yaz, cavaba 3 yaz bu ifadən dediyini eləyək. A olduğu kimi qalsın. Uşaqlar, A-nı B-yə vuranda A vurulsun, B eləyər. Bunu yazaq. Kəsir xərbi, kosinus 0-da elə 1 eləyir. Buradan AB-nin 3-ə bərabər olduğunu taparıq. Bizdən AB-ni soruşurdu. Cavab eləyər 3, variant olar A bəndi. Davam eləyirik 23-lə. Deyir ki, 2 paralel müstəvi arasında. 2 dənə belə paralel müstəvi var. Yenə, əslində bu şəkildədirlər. Paralel. Sadəcə biz kənardan baxırıq deyə, sadəcə bir xətt kimi çəkirik. 2 paralel müstəvi arasındakı məsafə 5-dir. Baxın, buradan bura qədər məsafənin 5 olduğunu deyir hər yerdə. Sonra, bu ucları bu müstəvilər üzərində olan AB və CD parçalarının bu müstəvilər üzərindəki proyeksiyaları uyğun olaraq, deməli, gəlin bir dənə maliləri çəkək, deməli, ucları bu müstəvidədir. Baxın, biri A-dır, biri B-dir, bir dənəsi də C və D-dir, C-d və D-dir. Bu müstəvilər üzərində olan proyeksiyaları uyğun olaraq kök 11-dir. Bir də 12 proyeksiya, kölgə, kölgəsi kök 11-dir. Bir də 12 olarsa, CD və AB parçası neçə santimetr? CD AB parçasından neçə santimetr böyükdür? Yəni, çıx. Deməli, gedək Pifagor tədbiq edək, AB və CD-ni tapaq. Kök 11, AB-nin kvadratı və yaxud AB bərabər kök altında kök 11-in kvadratı eləyər 11, 5-in kvadratı eləyər 25. Toplaşsaq eləyər 36, 36-dan 6 çıxar, AB-ni tapdıq. Sonra, davam eləyək, Pifagor tədbiq eləyək, CD-ni tapdıq. Deməli, burada da onlar CD-nin də kvadratı bərabərdir.
daha doğrusu elə C-də bərabər kök altında yazan 5-in kvadratı ilə 12-in kvadratının cəmi Pifaqor ədədlərdir 13 eləyər. Bizdən deyir 13-dən 6-nı çıx, cavab deyərik 7 eləyər. Açıq sualda qutarmışıq uşaqlar. Cavab olar 7, 23-cü sualda. Baxırıq 24-cü suala. Koordinat sistemində verilmiş mərkəzi O1 nöqtəsində olan çevre üzərində A, B, C və D nöqtələri qeyd olunub. A nöqtəsi mənfi 3, 2, daha doğrusu mənfi 2, 3, sonra B nöqtəsi 6, mənfi 5, sonra C nöqtəsi 3, 5 və D nöqtəsini axtaran deyir, koordinatlarını tapın. D nöqtəsinin koordinatlarını istəyir. Deməli, O mərkəzli dediyinə görə bilir ki, bu mərkəzdir. Mərkəz isə O1-də radiusdur, A O1-də radiusdur, C O1-də radiusdur, B O1-də radiusdur. Yəni, bu AB parçasının orta nöqtəsidir bu. Gəlin onda O1-in koordinatlarını tapaq. Toplayıb yarı bölək, orta nöqtənin tapılmasına görə. 6 üstə mənfi 2 gələrəm, eləyər. Deməli, 4, yarı bölək eləyər 2. 3 üstünə mənfi 5 gələrik, eləyər mənfi 2, yarı bölək eləyər mənfi 1. Deməli, D-nin koordinatlarını tapmaq üçün yenə həmən qaydadan istifadə edək. X-in üstünə 3-ü gəlib, yarı bölsəm, 2-li verməlidir. Deməli, x-imiz bərabərdir. 2 vur 2, 4, çıxaq 3. 4-dən də 3-ünü çıxsaq, deməli, qalar nə? 4-dən 3-ünü çıxsaq, qalar 1. Düzdür mü? X-i tapdıq 1. Sonra, gəldi y-ni tapmağa. Deməli, 5-in üzərinə, yəni s-nin y-nin üzərinə, d-nin y-ni gəlib yarı böləndə, o-nun y-ni verməlidir. Yəni, mənfi 1-i. Y bərabər, mənfi 1-i vurduq 2-yə, mənfi 2, mənfi 2-dən çıxdıq 5-i, mənfi 7-di. Yəni, Y-də mənfi 7-imiş. Deməli, variant olar 1-lə mənfi 7-di, 24-də cavab olar A bəndi. Baxırıq, uşaqlar, 25-ci sonuncu sualımıza. Deməli, deyir ki, Y bərabərdir Fx funksiyası və Jx funksiyalarının qrafiki. Y bərabərdir X düz xəttinə görə simmetrikdir. Biz də bilirik ki, ilk bərabərdə x-ə nəzərən simmetrik olanda nə olur? Koordinatlar yerini dəyişir. Da x-lə y yerini dəyişir. Y, x olur. Şəkildə verilənlərə əsasən bu ifadəsinin cəmini tapın, deyir. Neyiniyək? 3 olduğu kimi qarşıda qalsın. F0-ı soruşur. Şöyle, F0, yəni x-in 0 qiyməti nə soruşur ki, y nə alır? Biz də deyirik ki, digər funksiya x-in 1 qiymətində 0 alıbdırsa, 0 qiymətində də y-i 1 olar. Yəni, funksiyanın qiyməti 1 olar. Burada x-i 1-dirsə, y-i 0 olanda x-i 1-dirsə, burada x-i 0 olanda y-imiz 1 olar. Üstə gələk, 5 vuraq. J-nin 7-sini istəyir. J-nin 7-sini bilmirəm, F-dən danışam. Deməli, y-i 7 olanda x-i 2 olubdursa, deməli, x-i 7 olanda y-i 2 olar. Üstə gələk. Çünki dedik ki, y-i bərabərdə x-ə nəzərən simmetrik olanda yeri dəyişir axı. J-nin mənfi 2 qiyməti. J-nin mənfi 2 qiyməti yoxdur. Y-i f-in y-i 2 mənfi 2 olanda x-i mənfi 4 olduğuna görə, deyirəm ki, j-nin x-i mənfi 2 olanda y-i 2 mənfi 4 olar. Yerinə yazıram, mənfi 4 bərabərdir. Olar 3 üstə gələk 10, çıxaq 8. Ondan 8-ini çıxsaq 2, 5-in üstünə 2, 3-ün üstünə 2 gəlsək, eləyər 5. Qutarmışıq uşaqlar, açıq sualda cavab olar 5. Bir sınağın daha sonuna gəldik. Deməli, sualları əldə eləmək üçün Telegram kanalından sualların özlərini baxa bilərsiniz və kanala abunə olun ki, növbəti sınaqları qaçırmayın uşaqlar. Ümid edirəm ki, hər gün yeni bir sınaqla paylaşmağa davam edəcəyik. Sağ olun uşaqlar.